Yanvarın 11-də Milan Məhkəməsi Avropa Şurası Parlament Assambleyasının İtaliyadan keçmiş üzvü Luca Valentini korrupsiyada təqsirli bilərək 4 il həbs cəzasına məhkum edib. Bu haqda İtaliyanın La Repubblica qəzeti məlumat verib. Məhkəmə onu 2 azərbaycanlı siyasətçidən yarım milyon avro almaqda təqsirli bilib. Əvəzində keçmiş deputatın 2013-cü ildə Aşpanın Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Kristof Strasser'in hesabatının qəbulunu əngəllədiyi bildirilib. Azərbaycan hökuməti hesabatın qəbul olunmaması üçün Aşbaya təzyiq göstərirdi. Yarım milyon avronun alındığı sübuta yetirilib. İstintaqın bildirməsinə görə keçmiş deputat Azərbaycandan 10 milyon avro vəd edilib. Bu vəsait konsultativ xidməti üçün ödəniş kimi qeydə alınır. Valente pulun cəmi 2,4 milyonunu əldə edib. Ancaq bu buradan yarım milyon avronun alındığı sübuta yetirmək mümkün olub. Valentinin vəkilləri isə ittihamları rədd edərək əsassız adlandırıblar. 2018-ci ildə Avropa Şurasının Araşdırma Komissiyası da bir qrup deputatın pul qarşılığında Aşbada Azərbaycan hökumətinin tərəfinə saxladığını müəyyənləşdirmişdi. Bundan sonra bir neçə deputat qurumlardan xaric edildi. Bütün bunlar Azərbaycan pul yuyan maşını adlı araşdırmadan sonra gündəmə gəlib. Beynəlxalq jurnalistlər 2,9 milyard dolların Azərbaycandan qanunsuz yollarla çıxarıldığını iddia ediblər. Azərbaycan rəsmiləri isə iddiaları rədd edib. İtaliyanın La Stampa qəzeti Luca Valentinin rüşvət verməkdə ittiham edilən azərbaycanlılar İlham Süleymanov və Müslüm Məmmədov haqqında da məhkəmənin analoji qərar çıxartdığını bildirib.